الرحمن الرحيم الحمد لله رب العالمين حمدا كثيرا طيبا مباركا فيه اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. İmam İbn-i Kayyim rahimahullah, aziz kardeşler, özünün yazdığı El-Fevaid kitabında çok güzel bir kayda değil. O kayda budur ki, buyurur ki, aleyhi rahmetullah, esasu kullu hayrin en te'leme enne ma şa'allahu kâne ve ma lem yeşâ lem yekun. Sen bilesen ki, Allah ne istiyor, o olur. Ve ne istemir, o olmur. Bu kaydadır. Gördüğünüz gibi, mövzu bu kaydanın, bu esasın üzerinde olacak. Demeli mövzu neden gedir? Eğer esas budursa, bütün xeyrin esası, esli senin bilmeyindir ki, Allah ne istiyor olur ve ne istiyor olmur. Mövzu neden gelir? Yok, kader. Allah ne istiyor olur ve ne istiyor olmur. Mövzu kaderden gelir. Kader mövzusu. Vallahi aziz kardeşler, birçok insanlar bu esası, bu kaydanı bilmiyiblər deyə bu dünyada Allah'ın gözündən düşüblər. Allah'ın qəzəbinə gəliblər. Və bir çox insanlar bu kaydanı, bu esası biliblər deyə Allah'ın yanında ucalıblar. Dərəcəyə çatıblar. Məqamları yüksək olub. Necə? Məsələn, Allah'ın gözündən düşən insanlar necə düşüblər? Onlar bu həyatda, bu dünyada baş verənlərə görə nələr ki cərəyan edir, onlar düzgün qarşılamayıblar, bilməyiblər ki, hər şey Allah'ın qədəridir. Hamısı Allah'ın təqdiridir. O nə istəyir olur və nə istəmir olmur. Olubsa, deməli, istəyib olub. Onlar bunu bilməyiblər deyə, şikayet ediblər, qarşı çıxıblar, etiraz ediblər, inanmayıblar və beləliklə də Allah'ın qəzəbinə gəliblər. Bunu bilməyiblər deyə. Və Allah'ın yanında ucalanlar necə ucalıblar? Onlar biliblər ki, bu dünyada nə baş verirsə, xəstəliklər, çətinliklər, problemlər, bunlar hamısını Allah subhanahu ve teala qabağcadan təqdir edib. Qabağcadan. Və onlar bunu bilirlər, bu əsası, bu qaydanı. Bilirlər deyə düzgün eytiqat etdiklərinə görə Allahın yanında ucalıblar. Ona görə də, əziz qardaşlar, bu mövzu çox önəmli və vacib bilinən bir mövzudur. Bilinməsi vacib olan bir mövzudur. Bu qayda, bu əsas. Qaydamız nə idi? Allah nə istəyir, olur və nə istəmir, olmur. Buna deyirlər qədər mövzusu. Biz nususa baxanda, əziz qardaşlar, nusus yəni kitab sünnə, görürük ki, Allah'ın qədərinə iman gətirmək hər bir müsəlmana vacibdir.
Əgər bir insan Allahın qədərinə iman gətirməsə, o müsəlman ola bilmir. O mömin adlanmır. O təslim olan deyil. O kafir olur inanmadığı üçün. Deməli, mövzu çox önəmlidir yəni. Bilmək vacibdir. Biz baxanda görürük, məsələn, Cəbrailin hədisində Cəbrail mələk gəlir Peyğəmbərimizin yanına Muhammed sallallahu aleyhi ve sellem deyir ki, ya Muhammed fəəxbirni anil iman, mənə iman barəsində xəbər ver. Nədir iman? Məşhur hədisdir, düzdür. Onlardan biri imanın 6 rukunlu deyir. Ən tu'minə billahi və mələikətihi və kütübihi və rusulihi və yevmil əxir. 5 sayır, sonra deyir ki, ən tu'minə bil qədəri, xeyrihi və şərrihi. Sən iman gətirəsən qədərə, bütün xeyri də, şərri də Allahdandır. Digər hədisdə Peyğəmbər əleyhissalatu vəssalam buyurur, Lə yu'minu abdun. İnsan iman gətirə bilməz, mömin adlanmaz o vaxta qədər ki, qədərin, xeyrinin və şərrinin Allahdan olmasına inanmayınca. İbn Abbas radiyallahu anhuma deyir ki, Əl-imanu bil-qədər nizamu tuhid. Qədərə iman gətirmək tuhidin nizamıdır. Nizam, tuhidin. Fəmən əmənə və kəzzəbə bil-qədər nə qədər Lit-tuhid. Kim iman gətirərsə, qədəri təkzib edərsə, o tuhidini pozmuş olur. Başa düşürsün nədən gerir söhbət? Yəni, qədərə iman gətirmək o qədər önəmlidir. O qədər vacibdir. Biri soruşa bilər ki, Rəşad qardaş, qədərə iman gətirmək necə olur? Mən necə iman gətirim? Düzdür. Məsələn, imanın digər rükunları da var da. Mələklərə iman, peyğəmbərlərə, kitablara. Rəşad qardaş, mələklərə iman gətirmək deyəndə nə demək istəyirsən? Kitablara iman nədir bu? Kitablara iman necə olur? Mən inanıram da kitab, Quran Allahın kəlamıdır, Allahın kitabıdır. Bəs edir. Həmçinin də bax bu mövzu, qədər mövzusu. Sən qədərə iman gətirməsən, müsəlman olmursan, bunu dedi. Qədərə iman gətirmək üçün nə lazımdır? Necə olmalıdır? Hara qədərdir? Bəs edən qədər hansıdır? Kifayət edən qədər nə qədərdir? Çünki qədərə iman gətirmək, əziz qardaşlar, olur mücməl, olur müfassal. Mücməl qısa, müxtəsər, bəs edən qədər deyirlər buna, lazımı qədər. Biri də var, müfassal, geniş, ətraflı, bütün məsələlərini öyrənməklə. Bizə hansı lazımdır? Birinci yoxsa ikinci? Birinci. İkincini hamı öyrənə bilmir. Kim qədər mövzusu ilə bağlı bütün məsələləri təfsilatla öyrənir, o lazım olsa, demiş olsa, hamımız problem içindəyik yoxsa yox? Hamımız problem içindəyik, çünki əksəriyyətimiz bilmirik. Onda müsəlman deyilik? Yox. Cavab odur ki, bizə lazımdır birinci. Bəs edən qədər, nə qədər, Rəşad qardaş? Necə deyirlər? Minimum həddi hardadır? Hansı ki, onu bilməsən müsəlman deyiləm. Başa düşüldü bu söz? Mücməl. Alimlər deyirlər ki, qədərə iman gətirmək mücməl olur, qədərin 4 mərtəbəsinə iman gətirməklə. Üçünə iman gətirsən, birinə iman gətirməsən, qədərə iman gətirməmisən və qədərə iman gətirməmisənsə müsəlman deyilsən. Maşallah. Qədərin, əziz qardaşlar, 4 mərtəbəsi var. Bəzi alimlər buna mərtəbə deyir, bəzi alimlər buna dərəcə deyir.
Lakin məşhurdur mərtəbə kimi. Məratibul qadar. Qədərin mərtəbələri. Biri soruşa bilər ki, Rəşad qardaş, bu mərtəbələr, bu dörd mərtəbə, deyəcəm indi hansıdır, hansılardır və danışacağım üzərində. Biri soruşa bilər ki, Rəşad qardaş, bu dörd mərtəbə hardan götürülüb? Necə bildiyin ki, dörd? Biz deyirik ki, bu dörd mərtəbəsi kitab və sünnədə olan dəlillərdən istiqra yolu ilə götürülüb. İstiqra yolu ilə götürülüb kim, necə, kim nə bilir nədir? Yəni, kitab və sünnədə olan dəlillərə baxandan sonra sən demə, görsənib ki, qədərin dörd mərtəbəsi var. Məsələn, namazın rukunları, namazın şərtləri, məsələn, 12-dir, 8-dir, 4-dür, dəstəmazın vacibatı, bunlar necə bilinib ki? Hansı Quran ayəsi, hansı hədisdə gəlib ki, məsələn, namazın filan qədər rukunu var, filan qədər vacibatı var, gəlinib ki, qardaşlar, yoxdur, düzdür. Hansı yolla bilinib? Dəlillərdən istiqra yolu ilə, baxandan sonra alınıb bu. Görsənib ki, sən demə budur. Aydın oldu? İstiqra nə deməkdir? Baş vurandan sonra, dəlillərə baxandan sonra bu alınıb, bu görsənib. Qədərin də bu dörd mərtəbəsi hardan götürülüb? Kitab və sünnədə olan dəlillərdən istiqra yolu ilə. Rəşad qardaş, o dörd mərtəbə hansıdır? O dörd mərtəbə, mən deyirəm, yadda saxlayın. Birinci, elm mərtəbəsidir. Və bunların üzərində danışacağım inşallah, mücməl deyirəm, qısa. Birinci, elm mərtəbəsidir. Allahın bilməsi. İkinci, yazı mərtəbəsidir. Allahın yazması. Üçüncü, iradə mərtəbəsidir. Allahın istəyi. Dördüncü, xəlq, yaratma mərtəbəsidir. Yəni, Allahın hər şeyi yaratması. Yadda saxlayın, əziz qardaşlar, bu aləmdə nə baş verirsə, nə baş verirsə, hamısı qayıdır bu dörd şeyə. Beş yoxsa dörd? Dörd şeyə qayıdır. Dörd şeyə qayıdır nə deməkdir? Yəni, Allah subhanəhu və teala onların hamısını bilir, hamısını yazıb, hamısını istəyib və hamısını yaradıb. Nə baş verirsə, bu dörddən kənara çıxmır. Mərtəbə başa düşüldü. Bu dünyada nə baş verirsə, bu dörd mərtəbədən kənara çıxmır. Və həmçinin bilinməsi vacib olan, əziz qardaşlar, bu dörd mərtəbə ardıcıl gəlir. Ardıcıl gəlir. Biri-birindən sonradır. Nə deməkdir? Nə baş verirsə, nə baş veribsə və nə baş verəcəksə, hamısını qabaqcadan Allah subhanəhu və teala bilib. Ardıcıl bildizlə birinci hansıydı? Elm. Deməli, Allah qabaqcadan hər şeyi bilir. Ardıcıl gəlir, ikinci nə dedi? Yazıb. Allah biləndən sonra yazıb. Bilib, öz əzəli elminə, hə? Danışacağım o barədə, bu mərtəbələr barəsində. Müvafiq olaraq yazıb. Sonra onlar baş verir baxı, olanlar bildiyi şeylər, yazdığı şeylər, düz dəxi. Onları baş verməmişdən qaba istəyib. Üçüncü hansıydı? İstəy, iradəsi. Onlar istəyib və istəyindən dərhal sonra baş verib. Və sonra hansıydı dördüncü? Xəlq yaratması. Və sonra da onları yaradıb. Xülasə nə demək istəyirəm? Bu dörd mərtəbə hamısı ardıcıldır, yəni. Başa düşüldü bu ardıcılıq. Biri-birindən sonradır. Ona görə Əbu Həzim Sələmə İbn-i Dinar rahimahullah böyük tabinlərdən olub, Mədinənin şeyxlərindəndir. Deyir ki, bu məsələ barəsində danışanda deyir ki, İnna Allahə Əzzə və Cəllə Əlimə qablə ən yəktub. Allah yazmamışdan qabaq bilib. Hə, biz danışdığımızdır, yoxsa yox.
Və kətəbə qablə ən yaxluq. Yaratmamışdan qabaq yazıb. Aydın daxı. Yəni demək istəyir ki, bu dörd mərtəbə ardıcıl baş verib. Bu dörd mərtəbəyə keçməmişdən qabaq bilmək lazımdır ki, hər kim bu dörd mərtəbədən birinə iman gətirməsə, biri Allah uzaq eləsin, deyir ki, mən yazıya inanmıram, deyir. Heç nə yazılmayıb. Biz deyirik ki, bu dörd mərtəbədən birinə iman gətirməmək qədərə iman gətirməmək sayılır. Qədərə iman gətirməyəndə iman gətirməmiş sayılır. Aydın oldu, yəni ciddiliyi, mühümlüyü üzə çıxır yoxsa yox? Biri deyə bilər ki, Rüşad qardaş, bu həyatda Allah istəmədiyi şeylər baş verir. İstəmədiyi şeylər. Biz deyirik ki, ikinci, yaxud üçüncü mərtəbə səndə ixləl olub, düşüb, sən problemdəsən. Məsələn, qardaşlar, namazın rukunu var, düzdür, rukunları, ərkanus salət. Bir insan namaz qılanda, namazın rukunu olmasa, namaz qılmış sayılır yoxsa yox? Sayılmır. Biz də deyirik ki, qədərin dörd mərtəbəsi var. Biri olmasa, qədərə iman gətirmir, sayılmırsan. Elə bir binadır. Binanın sütunu var. O sütun olmasa, bina dayana bilir yoxsa yox? Dayana bilmir də bina aşır, sütun lazımdır. Qədərə iman gətirməyin də dörd sütunu var. Başa sala bilir, hə? Dörd sütunu var, dirək. Əsas onun üzərində dayanır. Çətin deyil. Ya mövzu çətindir, mən başa sala bilmirəm. Ya da ki, başa sala bilirəm, mövzu da asandır. Elhamdülillah. Yəni, bir halda ki, məsələ bu yerdədir. Sən müsəlman ola bilmirsən, bu çox mühümdür, qardaşlar. Vallahi, çox mühümdür. Ona görə diqqətlə qulaq asın, ola bilsin ki, başqa yerdə eşitməyəsiz. Birinci mərtəbə hansıydı? Elm. Qardaşlar, Allahın elm sifəti var. Bilmək. Və elm sifəti Allahın zatı sifətidir. Yəni, Allahdan ayrılmazdır. Allah özü əzəli və əbədidir, yoxsa yox? Ha? Əzəli nə deməkdir? Əvvəli olmuyor. Əbədi nə deməkdir? Sonu olmayacaq. Yəni, elə bir vaxt olmayıb ki, Allah əvvəlcə olmasın, sonradan oldu. Əzəlidir. Eyb yox, əzəlidir. Əbədi nə deməkdir, dedi? Sonu yoxdur. Yəni, elə bir vaxt olmayacaq ki, Allah yox olsun. Allah əzəlidir və əbədidir. Allahın sifətləri də nə olur? Əzəli və əbədi. Çünki zatının sifətidir. Elm Allahın zatı sifətidir. İş bu yerdədir. Yəni, zatına mülazimdir, lazımdır. Deməli, Allah özü əzəli və əbədidirsə, onun sifətləri də əzəlidir və əbədidir. Yəni, Allah elə bir vaxt olmayıb ki, bilməsin, sonradan yiyələnib. Bu ola bilər? Ola bilməz. Və əbədidir. Elə bir elmi əbədidir. Elə bir vaxt olmayacaq ki, gələcəkdə Allah nəyisə bilməsin, unutsun. Başa düşdünüz bunu? Deməli, Allah subhanəhu və teala elmi əzəlidir. Bütün keçmişdə olanları əhatə edir. İndiki zamanda nə baş verir? Hamısını əhatə edir və gələcəkdə nə olacaqsa hamısını əhatə edir. Yəni, Allahın elmindən heç bir şey kənara çıxmır. Elhamdülillah. Quran açıq, aydın şəkildə dəlalət edir buna. Mələklər dua edib deyirlər ki, Rabbənə, bu ayədir. Rabbənə, vəsi'tə kullə şeyin rəhmətən və ilmə. Ey Rəbbimiz, sən hər bir şeyi, hər şey, rəhmətin və elminlə əhatə etmişsən. Digər ayədə, Allah subhanahu və teala buyurur, və indəhu məfətihul qeyb. Qeybin açarları onun yanındadır. Qeybin açarları onun yanındadır. Lə yələmuhə illə huva. Ondan başqa onu heç kim bilmir. Və yələmu mə fil bərri vəl bəhr. Quraqlıqda və dənizdə nə varsa hamısını
quraqlıqda və dənizdə nə varsa hamısını bilir. Və mə təsqutu min varaqatin illə yə'ləmuhə. Ağacdan elə bir yarpaq düşmür ki, Allah onu bilməsin. Digər ayədə Allah Subhanahu və Teala buyurur və ənnəllaha qad əhatə bi kulli şeyin ilmə. Həqiqətən Allah hər şey elmi ilə əhatə edib. Digər ayədə vəsi'a kulli şeyin ilmə. Hər şeyi elmi ilə əhatə edib. Bu hədislər, ayələr dəlalət edir biz dediyimiz məsələyə. Yoxsa yox. Edir, açıq aydın, hər şeyi deyir Allah subhanahu və ta'ala ilmi əhatə edib. Deməli, Allah təbaraka və ta'ala nə baş verir, verib və gələcəkdə verəcək hamısını qabaqcadan nə edib? Bilib. Bu qədərin birinci mərtəbəsidir. Hər kim bu birinci mərtəbəyə iman gətirməsə kafir olur. Sələf imamları ittifak ediblər. İmam Əhməd rahimahullah, oğlu Abdullah atasından deyir ki, soruşdum, dedi ki, hər kim iman gətirməsə kafir olur. Birinci mərtəbəyə. İkinci mərtəbə nə mərtəbəsi idi? Hə? Yazı. Buna deyilək kitəbə, yazmaq. Allah subhanahu və teala yerləri və göyləri yaratmamışdan 50 min il qabaq hamısı qiyamətə qədər nə baş verəcək isə kitabda yazıb. Yazıb. Əvvəl bilib, sonra yazı, yazıb. Bu yazı lövhül məhfuz, eşitmisiniz? Lövhül məhfuz. Lövh nə deməkdir? Lövhə. Lövhün bizim dildə, hə? Lövhə. Ərəb dilindən götürmüşük. Məhfuz nə deməkdir? Qorunan. Qorunan lövhə. Kitab. Hər şey yazılan kitab. Ona deyirlər Lövhül Məhfuz. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Kətəballahu məqadira kulli şeyin qablə ən yəxluqa səməvəti vəl ard bi 50,000 sənə. Allah yerləri və göyləri yaratmamışdan 50 min il qabaq hər şeyi yazıb. Quranda Allah subhanahu və teala bu barədə deyir, və kulli şeyin əhsaynəhu fi imamin mubin. Biz hər şeyi açıq, aydın kitabda yazdıq. Kitabda yazdıq. Digər ayədə inna zalika fi kitabin. Yerlərdə və göylərdə nə varsa hamısı kitabdadır. Hansı kitabdan gəlir söhbət? Lövhül məhfuz. Digər ayədə mə farratna fil kitabi min şeyin. Biz kitabda heç nəyi buraxmadıq. Biz kitabda, hansı kitabda? Lövhül məhfuz kitabında heç nəyi qaçırtmadıq, buraxmadıq. Yəni yazdıq hər şeyi. Biri soruşa bilər ki, Rəşad qardaş, nədir o kitab, necədir o kitab? Nədir onun necəliyi, forması, keyfiyyəti? Biz deyirik ki, Allahu ələm, Allah bilir. Niyə? Çünki Allah subhanahu və teala o kitab barəsində bizə xəbər verməyib. Ona görə də susuruq. Deyirik ki, Allahu ələm. İkinci bir sual verilə bilər. Rəşad qardaş, mələklər o kitabda yazılanı bilir yoxsa yox? Oradan xəbərdardır yoxsa yox? Biz deyirik ki, nə mələk, nə başqası, Allahdan başqa orada yazılanları heç kim bilmir. Mələklər də bilmir. Lakin Allah təbarəkə və təalə bildirəndən sonra bilirlər. Gərək Allah xəbər versin. Hə? Məşhur hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Sizdən biriniz xəlq olunanda anasının bətnində Allah mələk təyin edir. Düzdür? Yazır. Mələk nə deyir? Ya Rab, oğlan yoxsa qız? Bilir yoxsa yox? Bilmir. Soruşursa deməli, bilmir. Ya Rab, əcəlinin vaxtı. Bilmir.
deyilir ona. Allah haber verir, sonra bilir. Düzdür. Ya Rab, bədbəxt yoxsa xoşbəxt? Və belə. Necə bilirsiniz, dörd şey yazılır. Orada soruşur yoxsa yox? Deməli, soruşur. Mələklər bilmirlər. Lakin Allah xəbər verəndən sonra bilirlər. Biri soruşa bilər ki, Rəşad qardaş, Lövhül Məhfuzda yazılanlar dəyişə bilər. Yazılıb sonra dəyişildi. Biz deyirik ki, mümkün deyil. Ola bilməz. Artıq hər şey qaldırılıb, tamamlanıb və salam. Ora o kitaba nə dəyişiklik, nə də təhrif daxil ola bilmir. Dəyişilə bilməz. Qardaşım, nə vaxt dəyişilə bilərdi? O vaxt dəyişilə bilərdi ki, onu yazan bilməyib, nə isə yazanda səhv yazıb, qaçırdım. Onda ola bilərdi də, hə? Səhv yazdım, dəyişdim. Orada yazılanlar Allahın əzəli elminə müvafiq yazılıb, yoxsa yox, yazılıb. Allah ola bilərmi ki, nə isə səhv bilsin, sonradan dəyişmək istəsin? Bu ola bilər? Yox. Deməli, kitab, Lövhül Məhfuz Allahın əzəli elminə müvafiq yazılıb deyə bu kitab qəbul etmir dəyişikliyi. Yatan var aramızda. Soruşuram, yatan var aramızda. Mürgülə... Yo, indi. Çünki mövzu sətini onda yatır adam. Ha, yatmayın. Darıxdırıcı olsa biraz dözün inşallah. Çox önəmlidir, yaxşı. Yaxşı. Harada qalmışdım? Yatmaqda? Kim dedi yatmaqda? Nə yatmaq? Nə yatmaq? Dəyişilmir. Çünki Allahın əzəli elminə müvafiq yazılıb ona görə. Dayıb. Dəlilləri bildiniz? Bildiniz. İkinci mərtəbə də budur. Üçüncü mərtəbə Allah subhanahu və tealənin iradəsi. Yadda saxlayın, qardaşlar. Bu aləmdə nə baş verirsə, hamısını Allah istəyir deyə baş verir. Allah nə istəyir, olar, olur ancaq. Və salam. Başqa heç nə ola bilmir. Əgər Allah istəmədiyi şey olsaydı, Allah aləmin Rəbbi olardı, yoxsa yox? Olmazdı. Allah aləmin müdəbbiri olmazdı, idarə edən olmazdı. Allahın istəmədiyi şey baş verir. Necə olur bu? Deməli, Allahın yanında kimsə var ki, ona qalib gələ bilir. Hə? Biz deyirik ki, bu mümkün deyil. Allah aləmlərin Rəbbidir. Bu həyatda yalnız və yalnız Allahın istədiyi şeylər olur və istəmədiyi şeylər olmur. Kitab, sünnə, açıq aydın şəkildə buna dəlalət edir. Allah subhanəhu və tealə buyurur, وَلَوْ شَاءَ رَبُّكَ لَآمَنَ مَنْ فِي الْأَرْضِ كُلُّهُمْ جَمِيعًا Əgər sənin Rəbbin istəsəydi, yer üzündə olanların hamısı iman gətirərdi. Lakin istənməyib. Düzdür, deməli olmuyor. Digər ayədə وَمَا تَشَاءُونَ إِلَّا أَنْ يَشَاءَ اللَّهُ رَبُّ الْعَلَمِينَ Siz istəyə bilmərsiniz, nəsə? Əgər aləmlərin Rəbbi Allah onu istəməyincə, digər ayədə وَلَوْ شَاءَ اللَّهُ مَقْتَتَلَ الَّذ۪ينَ مِنْ بَعْدِهِمْ Əgər Allah istəsəydi, onlardan sonra gələnlər vuruşmazdı. Vuruşdular. İstəsəydi, vuruşmazdı. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, اِنَّهُ يَفْعَلُ مَا يَشَاءُ Allah nə istəyib edir. Heç kim mane ola bilmir, qardaşlar. Və nə baş veribsə hamısı Allahın istəyi ilə olur. İzni ilə olur, istəyir olur və salam. Özü də gecikmir. Biri var ki, necədir? Məsələn, istəyir, 15 dəqiqədən sonra olur. Belə deyil. Belə deyil. Belə deyil, qardaşlar. İstəyinin arxası ilə dərhal baş verir. Allah subhanəhu və tealə deyir, buyurur ki,
اِنَّمَا اَمْرُهُ اِذَا اَرَادَ شَيْئًا اَنْ يَقُولَ لَهُ كُنْ فَيَكُنْ. O bir şey etme isteyende ol deyir olur. Vesselam. İsteyir deyir olur. Derhal. Başa düştünüz. Bu da üçüncü mertebe. Yazı. İrade. Allah'ın isteği mertebesidir. Dördüncü mertebe halk. Halk. Yaratma. Ne görürsen bu alemde, ne görürsen kardeşim, ne varsa. Demeli var Halik, var mehluk. Üçüncü bir şey yoktu. Varlıkların içerisinde üçüncü bir şey yoktu. Halik, mehluk. Halik, yaradan. Mehluk, yaradılan. Halik, Allah. Başka olanlar ondan yaradılandı. Yaradan, yaradılan. Allah yaradan. Ne varsa hamısı məxluqdur, yaradılıblar. Deməli, nə görürsənsə, nə varsa hamısı Allahın yaratdıqlarıdır. Allah yaradır zatları və onun sifətlərini, vəsflərini də. Heyvanları, insanları, heyvanların sifətlərini də. Qənədləri var, quşdur. Göz, əl, aya sifətlərini də Allah subhanahu və teala yaradıb. Allah təala buyurur, Allahu xaliqu kulli şey. Allah her şeyin, her şey deyəndə buradan nəsə kənara çıxa bilir? Yox. Ümumdur və heç nəyi ixtisas etmir. Heç nə buradan çıxa bilməz ümumdan. Allahu xaliqu kulli şey. Vallahu xalaqakum və mə tə'məlunə. Allah sizi və etdiklərinizi yaradıb. Həl min xaliqin qeyrullah. Allah təala sual verir. Allahdan başqa xaliq varmı? Cavab yox. Deməli, nusuz, açıq aydın şəkildə dəlalət edir ki, nə varsa hamısı Allahın yaratdığıdır, yaradılıblar, məxluqdular. Deməli, bütün aləmdə, xulasətul qavl, xulasə budur ki, bütün aləmdə nə baş verirsə hamısı bu dörd şeydən, mərtəbədən kənara çıxmır. Nə varsa, nə olacaqsa hamısını Allah bilib, yazıb, İstəyib və yaradıb. Bağlandı söhbət? Elhamdülillah. Sonra əziz qardaşlar, qədər mövzusu ilə bağlı bir neçə mühüm qayda var. Qədər mövzusu ilə bağlı. Bunlar çoxdur. Lakin mən birini qeyd eləmək istəyirəm. Çünki demək olar ki, əksər insanlar bu qaydanı qədər mövzusunda bilmirlər deyə axsayıblar, büdrüyüblər, problemə düşüblər. Ona görə bu qaydanı deyirəm, yadda saxlayın. Bu qaydanı deyirəm, yadda saxlayın. Gözünüzün qarşısında saxlayın daima. Qədər mövzusuna, batilcəsinə baş vurmaq haramdır. Qədər mövzusuna, batilcəsinə baş vurmaq haramdır. Sual. Rəşad qardaş, qədər mövzusuna, batilcəsinə baş vurmaq necə olur? Biz deyirik, bir neçə forması var. Məsələn, qədər mövzusunda keyfə və limə sualları vermək haramdır. Qədər mövzusunda necə və niyə sualları vermək haramdır? İxtiyarın yoxdur sənin, günaha düşürsən. Hər kim qədərlə bağlı gəlib necə, niyə sualları versə harama düşür. Qədər Allahın feilləridir. Düzdür, qardaşlar? Etdikləridir də. Deməli, sən Allahın etdikləri, etdiyi şeylər barəsində necə, necə yaradım? Niyə? Niyə istəyib? Niyə 6 gündə xəlq edim? Niyə belə? Niyə? Niyə donuz xəlq edib? Niyə məsələn bu? Niyə? Hə, hamısı nədir? Niyə? Necə xəlq edib? Yerləri və göyləri Adəmi əlinlə necə xəlq etdi? Necə? Hə? Necə və niyə sualları vermək haramdır və bütün cavabların hamısı küfür dairəsində fırlanır. Biri gəlib deyir ki, Rəşad qardaş, Allah iblisi niyə xəlq etdi? Hə? Niyə sualı var idi yoxsa yox? Hə? Niyə xəlq etdi? Biz deyirik ki, cavab bütün cavablar hamısı küfür ətrafında fırlanır. Hamısı küfürdür. Nə cavab verirsən, küfürdür.
Ya deyəcəksən ki, yox, Allah iblisi xəlq eləməyib. Hə? Küfürdür yoxsa yox? Qabaqca nə dedi? Allah hər şeyin xaliqidir deyəndə iblis də oradadır yoxsa yox? Hə? Oradadır. Deməli, sən birinci cavabda deyəcəksən ki, yox, Allah yaratmayıb. Küfür. İkinci deyəcəksən ki, yox, Allah yaradıb, amma bilmirdi ki, asili edəcək. İblisi Allah yaradıb, amma bilməyib. Edəndən sonra bildi ki, sən demə asi oldu. Küfürdür yoxsa yox? Hansı mərtəbəni salır? Elm mərtəbəsini salır. Çünki Allah subhanahu ve teala dedi ki, qabaqcadan bilib hər ki, bilirdi asil edəcək, yaratdı. Üçüncü cavab. Deyirsən ki, səhvən yaratdı. Xəta elədi. Budur cavablar budur, qardaşım. Estağfurullah deyirik hamımız. Niyə? Çünki küfürdür. Qorxuludur ona görə. Düz dəxi, ona görə biz deyirik ki, qədər mövzusunda necə və niyə sualları vermək küfürün ətrafında fırlanır, qardaşlar, olmaz vermək. Bəzən deyirlər, bəzən soruşurlar belə, olmaz, haramdır. Biz deyirik ki, Allah subhanahu və tealə iblisi xəlq edib özünün bildiyi və sevdiyi hikmətə görə. Onun Allahın iblisi yaratmasında özünün bildiyi, sən bilmirsən. Və sevdiyi hikmət var. Allahın adlarından biri həkimdir. Hikmətlə edir, hikmət sahibidir. Düzdür? Özünün bildiyi və sevdiyi hikmətə görə xəlq edib, sən bilmirsən. Lakin, niyə sualı vermək haramdır? İbn Abbas radiyallahu anhümə deyir ki, Mə ghalə əhədun fil qadar illə xaraca minəl imən. Elə bir kəs yoxdur ki, qədər mövzusunda xuluv etsin, o niyə sualları, niyə, necə, dindən çıxmasın, deyir. Deməli, bu kimi şeylər insanı dindən xaric edə bilir. Ona görə Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, Və idə zukiral qadaru fə əmsiku, qədər zikr olunanda dilinizi saxlayın, deyir. Diyanın, susun, deyir. Niyə? Çünki qədər Allahın sirridir ona görə, qardaşlar. Sirri yalnız kimdən öyrənmiyorlar? Sir sahibindən. Ya gərək Allah xəbər versin, ya da ki, gərək susasan. Qədər mövzusunda var belə insanlar, belə bəzən görmüşsən ki, qardaşlar otururlar, dəlilləri bir-birinə vururlar. Bu dəlil bu, bu dəlil bu və ortada ziddiyyat ortaya çıxır. Deyir, qədər mövzusunda problemə düşmüşük. Niyə? Dəlilləri bir-birinə vurum. Qədər mövzusuna batilcəsinə girməyin haram olması. Abu Hurayra radiyallahu anhu deyir ki, xaraca aleyna Rasulullah sallallahu aleyhi və səlləm və nəhnu nətənəzəu fil qadar. Peyğəmbər sallallahu aleyhi və səlləm bizim yanımıza gəldi. Biz qədər mövzusunda mübahisə edildik. Fəqadibə qəzəbləndi. Fəqadibə. Hətta deyir, ihmərrə vəcihuhu, üzü qızardı deyir, qəzəbindən yəni. O qədər şiddətli hirslənib Peyğəmbər sallallahu aleyhi və səlləm. Deyir ki, dedi ki, Əbi hədə umirtum, əm bi hədə ursiltu bikum. Mən buna mı görə gəlmişəm sizə, buna mı görə göndərilmişəm ki, siz bu vəziyyətə düşəsiniz? Sizdən əvvəlkiləri deyir, bu mövzuda danışmaqları, ixtilaf etməkləri həlak etdi. Sizdən əvvəlkiləri bu mövzuda ixtilaf etməkləri həlak etdi. Siz də ixtilaf etməyin. Deməli, qədər mövzusuna batilcəsinə girməyin, haram olması qaydasını yadda saxlayın. Və sonra sonuncu məsələ çox başınızı ağrıtmayacağım. Əziz qardaşlar, qədər mövzusuna, bu dediyim şeylərə iman gətirmək müsəlmanın, möminin həyatına iz salır, əsər qoyur, iz qoyur, fayda verir. Yəni, Rəşad qardaş, deyirsən, qədərə iman gətirmək, qədərə iman gətirmək nə kimi faydası var? Bak, bildim, bu deyilənləri bildim hamısın. Nə kimi fayda verir möminin həyatına? Biz deyirik ki, ən böyük faydası insanın Allaha eytimadı böyüyür. Eytimadı. Necə? Qardaşım, sən hər şey səbəblərdəndir, düzdür?
səbəb, Allah Teala hər bir şeyə çatmaq üçün səbəb qoyub. Və sən səbəbi edirsən, səbəbin dalınca gedirsən, lakin bununla yanaşı bilirsən ki, Allah istəməsə olmayacaq. Səbəb elə səbəb kimi baxırsan. İşin əsli sən demə Allaha aiddir. Allaha etimadın böyüyür yoxsa yox? Başa düşür bildiniz bu faydanı? Qədərə iman gətirmək insanın qəlbini, etimadını Allaha böyüdür. Hər bir şeyə səbəb kimi baxır, bilir ki, onsuz da Allahın təqdiridir. Mən getdim, övlad istəyir. Məsələn deyirəm. Nə lazımdır? İzdivac, evlənmək. Mən bilirəm, evlənmək səbəbdir. Yaxınlıq etmək, izdivac. Düzdür? Lakin övladı, uşağı verən həqiqətdə Allahdır. Evlənəndən sonra da qəlbi. Lakin bu nə vaxt olur? Qədərə iman gətirəndən sonra yoxsa gətirməmiş? Nə vaxt olur bu? Gətirəndən sonra. Gətirəndən sonra bu eytimad böyüyür yəni. Başa düşdünüz bunu faydanı. Bu önəmlidir yəni. Ona görə qədərə iman gətirən adamın Allaha eytimadı, təvəkkülü vallahi böyük olur axı. Hər şeydə ona eytimad edir. Çıxır işin dalınca səbəbdir, tutub. Deyib, onsuz da Rəbbim yazıb. Yazıb, yazıya inanır, düzdür? Yazıya inanır ikinci mərtəbəyə. Eytimadı böyüyür. İkinci fayda. İkinci fayda insanda ucub. Ucubu itirir, yox edir, məhv edir qədərə iman gətirmək. Necə? Ucub. Kim deyər, nə deməkdir? Hə? Ucub. Özünü görmək. Mənəm, mənəm deyirləri. Nəsə görür özündə, nəsə hiss edir özünü. Mən elədim, mən. Nə sən elədin? Ucub, ucub gəlir kişiyə. Ucublanır. Özünü idarə edə bilmir. Yerə göyə sığmır. Bax, ucubdur yəni. Əcəbə sözündən. Təəccüb. Təəccüblənir özü. Amma neynədim? Namaz qılıb gecə, səhər-səhər qalxanda deyir, amma mən 11, amma mən neyini halal olsun. Ucub. Aydın daxı, deməli, qədərə iman gətirmək ucubu dağıdır necə? Qardaşım, qədərə iman gətirən nə bilir? Bilir ki, bütün xeyirlər hamısı Allahdandır. Allah nə yazıb, o baş verir. Nə istəyir, o olur. Allah istəyəndən sonra hamısı baş verib. Etmişəmsə, deməli, o müvəffəq edir. Mənim burada heç bir rolum yoxdur, yəni xeyirdirsə o müvəffəq edib. Ucubu dağıdır yoxsa yox. Sən söhbəti yoxdur. Mən söhbəti yoxdur yəni. Allah müvəffəq edib. Vallahi var bizim aramızda belə insanlar, qardaşlar, Allah sabit eləsin. Nəsə bir xeyir olanda deyir, qardaş, mənlik deyir yəni. A, niyə sənlik deyir? Sən eləməsən axı. Hə? Niyə onluq deyir? Kim deyə bilər? Qədərə iman gətirməsi güclüdür. Bilib ki, ondan gəlib. Ondan gəlib. Yoxdur ucub. Nəsə bir xeyir, bir iş eləyir, məsələn, sədəqə verir, verib, gəlib, məsələn, təşəkkür edəndə deyir, vallahi, Allaha təşəkkür elə, ona şükür, ona həmd elə, mənliyə bir şey yox, o, sənliyə bir şey yoxdur, nə, sən eləmirsən. Falan qardaş, falan qardaşa ev tikir, maşın mənliyə deyil deyir. Niyə mənliyə deyil? Qədərə iman, ucubu sındırıb yəni. Yoxsa ki, bir adam ki, qədərə iman gətirməyib, yaxud zəifdir, vallahi özünü darta-darta gəzir. Hər şeyi mən eləmişəm deyir. Öz istedadına, fərasətinə nisbət edir. Halaldır deyir. Necə fərasət deyən deyir. Lakin qədərə iman gətirən adam belə olmur onda. Onda belə olmur. Üçüncü fayda. Hə, bunu da deyim, inşallah. Qədərə iman gətirməyin insanın həyatında verdiyi ən böyük təsir, iz salıb, ən böyük fayda mutməin yaşayırsan. Qəlbi rahat yaşayırsan bu dünyada. Və bilirsən ki, o şeylər ki var, xoşa gəlməz. Yəni, sənə görə xoşa gəlməz. Də, məsələn, hadisə olub. Övladı bitirmirsən. Məsələn, düzdür, qədərə iman gətirən mutməin yaşayır. Bilir ki, o vermişdi, o aldı, seçim onundur. İman gətirəndən sonra qəlb sükunətlə yaşayır, rahat. Gəlir,
sevinir. Gelmir, yenə sevinir. Deyim mi? Elde edir, xeyri, həm dedir. İtirir, həm dedir. Nə vaxt, kardeşim, siz deyin mənə, mən demirəm. Qədərə iman gətirməyən kişi, insana, belə hərəkət edə bilər? Sevdiyini itirəndə şikayət edir, vallahi. Qəzəblənir Allaha. Mənim uşağımdan başqa uşaq tapmadım mı, deyir. Niyə mənim kimdən, deyir. Niyə? Vallahi, belə insan şeyhlərdən biri nəql edir. Deyir, bir ananın körpə oğlunu, övladını, körpə. Allah subhanahu ve teala alır. Deyir, ananın Allaha qəzəbi tutur. O gündən sonra başında o uzun dimdili şapkalar olmur. Baba onunla gəzir ki, gözünü qaldırıb göyə görməsin Allahı, baxmasın, qəzəbi tutub Allaha. Hə? Su-izvan billahi, Allah barəsində ən pis zənn eləyən, niyə qədərə iman gətirməyib ona görə? İnsan necə Rəbbini qəzəb tuta bilər ki? Neyin edin, deyir. Mənkində niyə, deyir. Başqasını tapmamışdın, deyir. Belə-belə sözlər. Bunlar hamısı nəticə, haçan bu nəticə gəlir? İnsan qədərə iman gətirməyəndə, qədərə iman gətirəndə mutməin yaşayırsan, rahat yaşayırsan. Bu ay qurağlıqdır. Bu hərdən bazarda işləyənlər subhanallah daha çox olur. Yəni, bazarda işləyənlərdə subhanallah bu problemlər daha çox olur. Deyir, bu sezon deyil, deyir. Bu sezon deyil, gətirmədi mənə, deyir. Düşmədi, deyir. Bugün də yağışdır, deyir. Qardaşım, yağışdır, sezon düşmədi, nə deyir? Yayda bizdə alım şikayət idi, deyinir. Çıxır, məsələn, adam var ki, onun işi biraz hava ilə əlaqəlidir. Yaxşı olanda, məsələn, moykada işləyənlər. Yəni, məsələn deyirəm, də hətta başa düşəsən. Çıxır, deyil. Deyinmək dilinə gətirmir, qəlbində var yəni. Qardaşım, həm də elə. Lakin bunlar hamısı, yəni xoş, yaxşı şeylər, bunlar hamısı mütməin yaşayırsan, o vaxt ki, sən bilirsən ki, Allaha qədərə iman gətirmək necə olur. Başa düşüldü bunlar hamısı. Baxın, əziz qardaşlar, bunlar bu dərsimizdə, yəni, danışmaq istədiyim, demək istədiyim bu idi. Bu mövzu çox əhəmiyyətli, vacib bildiyim üçün danışdım. Ola bilər ki, mövzu çətin olsun, qəliz olsun, ağır olsun, lakin yadda saxlayın, bilin ki, nə qədər mövzu qəliz olsa da bir şeyi bil ki, dərsin əvvəlində dedim, bir şeyi ki, səni müsəlman bundan olursan, bu olmasa, müsəlman olmursan sən, kafir olursan, deməli, bunu bilmək nə qədər qəliz də olsa, sən gərək öyrənəsən bunu. Düz demirəm? Düzdür, qardaşım. Ona görə də Allahdan istəyirəm ki, ya Allah, bizi qədərə iman gətirən qullarından et. Allahdan istəyirəm ki, bizim hər birimizi bağışlasın. Həmçinin Allah subhanahu ve teala bizi öz dinində sabit etsin. Və sallallahu və səlləmə və barəq alə abdihi və rasulihi Muhammed.